Hər kəsə salam dostlar, 14-cü dərsimizə xoş gəlmisiniz. Bu dərsimizdə biz şahmatdakı xüsusi bir gediş olan en passant qaydası, yəni bizim dilə tərcümə etsək, keçiddə vurma qaydası haqqında danışacağıq. Keçiddə vurma piyadalar arasında baş verən xüsusi bir gedişdir. Bu qaydanı sizə bir cümlə ilə izah eləmək istəsəm, belə deyərdim ki, əgər rəqib piyada bir gedişdə 2 xana irəliləyib, bizim piyadamızın yanındakı xanalardan birində dayansa, biz həmin piyadanı keçiddə vurma qaydası ilə diaqonal şəkildə vura bilərik. İndi isə gəlin keçiddə vurma qaydasını daha yaxşı başa düşməyiniz üçün sizə nümunələr üzərindən izah edeyim. Deməli dostlar, biz bayaq demişdik ki, əgər rəqib piyada 2 xana irəlilədiyi zaman gəlib bizim piyadamızın yanındakı xanalardan birində dayanarsa, o zaman biz həmin piyadanı diaqonal şəkildə vura bilərik. Baxın, bu nümunədə gördüyünüz kimi, rəqib piyada 2 xana irəliləyərək bizim piyadamızın yanındakı xanada dayanır və belə olduğu halda biz həm irəli gedə bilirik, həm də keçiddə vurma qaydasından istifadə edərək həmin piyadanı vura da bilirik. Baxın, gördüyünüz kimi, biz keçiddə vurma qaydasından istifadə edərək rəqib piyadanı vurmuş olduq. Və bunu da qeyd edeyim ki, keçiddə vurma qaydası həmin an üçün keçərlidir. Baxın, gördüyünüz kimi rəqib 2 xana irəli gəldi və bizim piyadamızın yanında durdu. Biz istəsək indi vura bilərik, çünki oynama sırası bizdədir. Amma siz hər hansı bir gediş oynasaz, daha sonra oynama sırası yenidən sizə keçdiyi zaman artıq siz keçiddə vurma qaydasından istifadə edə bilmərsiniz. Çünki bu qayda həmin an üçün keçərlidir. Gördüyünüz kimi sistem icazə vermir. Keçiddə vurma qaydasından istifadə edə bilmirəm. Belə olduğu halda biz həmin piyada ilə sadəcə irəli hərəkət edə bilərik. İndi isə gəlin bu nümunə üzərindən keçiddə götürmə qaydasına baxaq. Deyək ki, burada da gediş qaralardadır və qaralar J7 xanasındakı piyadasını 2 xana irəlilədərək gəlib bizim F5 xanasındakı piyadamızın yanındakı xanada dayanır. Belə olduğu halda biz keçiddə götürmə qaydasından istifadə edə bilirik. Baxın, gördüyünüz kimi biz gəlib J5 xanasındakı piyadanı keçiddə götürmə qaydası ilə vura bilərik. Eyni ilə J5 xanasındakı piyada olmasın, deyək ki, Y7 xanasındakı piyadanı Y5 xanasına gətirək. Belə olduğu halda yenidən baxın, piyada 2 xana irəlilədi və gəlib bizim piyadamızın yanındakı xanada yerləşdi. Belə olduğu üçün biz keçiddə götürmə qaydasından istifadə edərək Y5 xanasındakı piyadanı vurmuş oluruq. Deməli dostlar, indi isə gəlin belə bir nümunəyə baxaq. Bu nümunədə sizə ən çox edilən səhvlərdən birini göstərəcəm. Burada gediş qaralardadır və deyək ki, burada ağlar F6 xanasındakı piyadanı bir addım irəlilədir. İndi sizə sual verirəm ki, biz J5 xanasındakı piyadamızla keçiddə vurma qaydasından istifadə edərək F5 xanasındakı rəqib piyadanı vura bilərikmi? Təbii ki, vura bilmərik. Çünki dərsin başında da dediyim kimi, keçiddə götürmə qaydası rəqib piyada 2 xana irəli getmə haqqını istifadə etdiyi zaman mümkündür. Gördüyünüz kimi, burada piyada sadəcə 1 xana irəliləyib. Belə olduğu halda biz keçiddə götürmə qaydasından istifadə edə bilmərik. Amma bu nümunədə deyək ki, rəqib F6 xanasındakı piyadasını yox, H7 xanasındakı piyadasını bizim piyadamızın yanındakı xanalardan birinə gətirdiyi zaman artıq biz keçiddə götürmə qaydasından istifadə edərək rəqib piyadanı vura bilərik. Deməli dostlar, 14-cü dərsimiz bu qədər idi. Ümid edirəm ki, hamınız üçün faydalı oldu. Videonu bəyənməyi və kanala abunə olmağı unutmayın. Növbəti dərslərdə görüşənədək hamınıza uğurlar.